Çərşənbə axşamı başlayan 2019-cu il Dünya İqtisadi Forumunun bu ilki mövzusu qloballaşma, 4-cü sənaye inqilabı dövründə qlobal quruluşun formalaşdırılmasıdır. Siyasət, iqtisadiyyat və texnologiya sahəsindən təxminən 3000-ə yaxın dünya lideri yeni qloballaşma dövründə böyük dəyişiklikləri müzakirə etmək üçün bir araya gəlib. Müzakirə olunan mövzular arasında süni zəka, robotlar, biotexnologiya və 3D çap kimi yeni texnologiyaların əmək bazarında etdiyi dəyişikliklər də var. İştirakçılar əmək bazarının əvvəlkindən daha sürətlə dəyişdiyini deyir. Hər şey daha sürətlə baş verir. İnsanlar iş yerlərini daha tez-tez dəyişir. Ona görə də hər zaman yeni bazarlıqlar əldə etməlidirlər. Forum bu yaxınlarda apardığı sorğunun nəticələrini dərc edib və həmin sorğuda növbəti 20 ildə yaranacaq yeni peşələr sadalanıb. Buna arzu olunmaz data mühəndisi, virtual kimlik mühafizəçisi və toxunuşlu interfeys dizayneri kimi peşələr daxildir. Lakin Chicago'da qərargahlanan Global Consulting şirkəti McKinsey & Company əməkdaşı Nicholas Henkin'in sözlərinə görə bəzi ənənəvi peşələr mühüm olaraq qalacaq. Növbəti 20-30 ildə peşələrin çoxu mühüm qalmağa davam edəcək. Məsələn, pasientlər diaqnozun qoyulması üçün həkimə getməli olacaq. Buna görə də tibbi bazarlıqlar çox mühümdür. Hətta avadanlıq diaqnozu dəstəkləsə belə. Avadanlıqla birlikdə insanın tibbi bazarlıqlarını nəzərə almaq çox vacibdir. It is very important to consider the medical skill of a human in the and working together with a machine. Castriel isə qeyd edir ki, oxumaq və işləməyin köhnə üsulları yeniləri ilə əvəzlənəcək və bu yeni üsul insanları davamlı olaraq yeni bazarlıqlar əldə etməyə vadar edəcək. Analitik bazarlıqlar, ünsiyyət bazarlıqları, komanda halında işləmək, avadanlıqlar bu bazarlıqları əldə edə bilməz. Həyatının ilk 20-15 ilini oxuyub, daha sonra həyatının sonuna dək eyni işdə çalışdığın köhnə dünya artıq yoxdur. Bizim işlərimiz əvvəlkindən çox tez-tez dəyişir və biz həyatımız boyunca yeni bazarlıqlar əldə etməliyik.